Ölkədə son illər geniş şəkildə icra olunan əməliyyatlardan biri də mədə kiçiltmə əməliyyatıdır. Bu əməliyyatlar təcrübəli cərrahlar tərəfindən müasir cərrahiyyə üsulları ilə həyata keçirilir. Əməliyyat haqqında bilinməyənlər və ya səhv bilinən məlumatlar da yetərli qədərdir. Uzman ümumi cərrah Mahmud Mahmudov deyir ki, öncəliklə bilmək lazımdır ki, sözügedən əməliyyat gözəllik yox, sağlamlıq əməliyyatıdır. Yəni, mədə kiçiltmə əməliyyatı hədsiz piylənmədən, artıq çəkidən əziyyət çəkən insanlar üçün çıxış yolu olaraq icra olunur. Çünki piylənmədən əziyyət çəkən insanların xərçəng xəstəliyinə yaxalanma riski olduqca yüksəkdir. Həmçinin onların bir çoxu yuxu apne sindromundan, digərləri isə şəkərli diabetdən əziyyət çəkir. Artıq çəkidə adipoz toxumalarda olduğuna görə bu insanlar mədə kiçiltmə əməliyyatından sonra diabeti, şəkəri ya sağalır, 70-90% ehtimalda ya sağalır və ya xəstə artıq insülin iynəsinə keçibsə tablet müalicəsinə geri dönür və ya kontrolsuz diabeti varsa kontrollu diabetə dönür. Eyni zamanda da ürəyin işemik xəstəliyidir və hipertenziya xəstəliyidir ki, bunlar birbaşa obezitenin ən böyük insan sağlamlığına zərərləridir. Bundan əlavə oynaq problemləri. Siz təsəvvür edin, bir insan 150 kilodur, amma onun 60 kiloqramı artıq çəkişdir. İdeal bədən kütlə indeksinə düşməsi üçün 60 kiloqram verməlidir. İndi siz təsəvvür edin ki, bu insanın diz oynaqları əlavə 60 kiloqramı daşıyır. Əlbəttə, müəyyən bir dövr keçdikdən sonra, yaş keçdikdən sonra bu xəstələr ortopedistin yanına gedib əməliyyat olacaq qədər bu oynaqlarda problemlərlə üzləşirlər. Həkim deyir ki, mədə kiçiltmə əməliyyatı olmazdan öncə xəstənin bədən kütlə indeksi hesablanır. Yəni, bədən çəkisinin boya uyğun olub-olmadığı müəyyən edilir. Xəstənin kiloqramına 110 kiloqramcısı, 1.65-də boyu var. 110-u bölürük 1.65-in kvadratına. Yəni, çəkinizi bölürük boyunuzun metrə cinsindən olan kvadratına. 18.5 ilə 25 arası idealdır. 25 ilə 30 arası artıq çəkilidir. Bu insanlar obez deyil, sadəcə artıq çəkilidir. 30 ilə 40 arası obezdir. 35-dən yuxarı isə morbid obezdir. Bədən kütlə indeksi 40-ın üzərindədirsə, yoxlanışdan keçdikdən sonra əməliyyat olunmaq tövsiyə olunur. Əgər bədən kütlə indeksi 35-40 arasındadırsa, bu zaman xəstədə yanaşı xəstəliklərin olub-olmamasına baxılır. Həmçinin mədə kiçiltmə əməliyyatından öncə xəstəyə endoskopiya proseduru icra edilir. Bu üsulla mədə divarının əməliyyata hazır olub-olmadığı yoxlanılır. Ümumi cərrah il arasında yayılan mədə kiçiltmə əməliyyatından sonra müxtəlif xəstəliklərə yoluxma riski artır fikrinə də münasibət bildirdi. Eyni durum öd əməliyyatından sonra olduqda heç kim onu qınamır. Amma mədə kiçiltmə əməliyyatından 2 il sonra belə kimsə ciddi bir infeksiya keçirdikdə hər kəs bunu mədə kiçiltmə əməliyyatı ilə birbaşa əlaqələndirir. Çünki insanlar bunun gözəllikdən, keyfi bir əməliyyat olduğunu düşünürlər. Həmçinin onu da vurğulamaq lazımdır ki, mədə kiçiltmə əməliyyatından sonra həkimin və dietoloqun nəzarəti ilə düzgün şəkildə qidalanmaq lazımdır. Şəbnəm Qurbansoy, Bəxtiyar Babayev, Xəzər xəbər.